Ermənistanın birinci prezidenti Ter Petrosyanın o vaxtlar dediyi bir ifadə indi yaşadığımız hadiselerin belki de tam izahını vermeye ölçülmüştü. O müsahibelerinin birinde demişti ki, eğer İran'ın silahı ve erzağı olmasaydı biz Qarabağı alabilmezdik. Yani İran her zaman Ermənistana kömək edib. İndi de kömək edir. Niye? Çünkü korkur ki, Azerbaycan güclenir ve o tay bu tay söhbəti ortaya çıkar. Ama korkmaktan daha çok bunun ortaya çıkmaması için qonşuluq münasibetlerini sağlam tutmak lazımydı. Bunun baş vermemesi için diplomatik davranmak lazımydı, onu da etmediler. İndi hakikaten de o taylı bu taylı Azerbaycan mövzusu aktualdır. Elə İran mediasında da. Lakin İran'ın terror əməlləri bitmək bilmir. Əslində tarixən belə olub. Misal üçün, erməni terrorçu Asala Terror Təşkilatının sabiq üzü Martiras Jamokaçan Qarapapaq qəzetinə müsahibəsində terrorçu Monte Melkanyanın İran xüsusi xidmət orqanları ilə əməkdaşlığı ilə bağlı açıqlama verib. Bəs Martiras Jamokaçan kimdir? Martiras Jamokaçan 1958-ci ildə Beyrutda anadan olub. Gənc yaşlarından Asala Terror Təşkilatına qoşulub. 9 iyun 1981-ci ildə Cenevrənin mərkəzində Türkiyə konsulluğunun əməkdaşı Mehmet Yergüzarı güllələyib. İsveçrə məhkəməsi onu 10 il müddətinə azadlıqdan məhrum edib. Həbsdən çıxan terrorçu Ermənistana, ardınca isə Azərbaycanın işğal olunan ərazilərinə köçüb. Monte Melkanyanla bərabər Azərbaycanlara qarşı etnik təmizləmə cinayətlərində iştirak edib. Komandirindən fərqli olaraq Jamokaçan sağ qalıb və bugün də Ermənistanda yaşayır. Haqqında söhbət açılan Monte Melkanyan Azərbaycan hərbçiləri tərəfindən hələ o zaman 1993-cü ilin iyununda Ağdamın Mərzili kəndində məhv edilib. Lakin erməni terrorçu etiraf edib ki, Monte Melkanyanın məhvindən xəbərsiz İran nümayəndələri onunla görüşmək üçün Görusa qədər gəliblər. İran xüsusi xidmət orqanları Monte Melkanyanla hesablaşdıqlarından məhz onunla görüşmək istəyirlərmiş. Stat. Bu sirdir və mən bunu yalnız indi açıqlayıram. Farslar gələndə biz Laçında idik. Tank hissələrimiz Zəngilan, Qubadlı və Horadizə hücum üçün Qubadlının işğalı ərəfəsində hazır vəziyyətə gətirilmişdi. İranlılar hazırlanan əməliyyatdan xəbərdar idilər. İran tərəfi əmin olmaq istəyib ki, erməni hərbi birləşmələrinin hücumundan Arazın o tayı zərər çəkməyəcək. Bunun əvəzində Tehran rejimi ermənilərə əməkdaşlıq təklif edib və tərəflər razılığa gəliblər. Zəngəzur dənizinə qarşı da İranın xoşa gəlməz fikirləri səslənir və eyni zamanda hər zaman münasibətlər öz məcrasına çıxanda da müxtəlif ekspertlər tapılır ki, İran-Azərbaycan münasibətlərinə kölgə salır və daha sonra münasibətləri yenidən qaldırmaq üçün böyük əmək sərf olunur. Lakin aydın məsələdir ki, İran Azərbaycana qarşı çox sərt və kəskin mövqedən çıxış edir və eyni zamanda 1-ci Qarabağ müharibəsində işğalçıların yanında dayanması ilə bağlı ortaya çıxan faktlar hər zaman böyük hiddət doğurur və hazırki münasibətlərlə uyğunluq təşkil etmir. Çünki vətən müharibəsindən öncəki dönəmdə İran rəsmiləri, ali dini şəxsləri Azərbaycanın ərazi bütövlüyü kontekstindən çıxış edirdilər, lakin maraqlıdır ki, işğalda da Ermənistan tərəfinə dəstək nümayiş olunub, bu böyük hiddət doğuran məqamdır. Yəni, bu əməllər bir günün, bir ayın mövzusu deyil. Əzəli belə olub İranlı qardaşlarımızın dırnaqarası qardaşlığı. Martiras Jamokaçanın dediklərindən aydın olur ki, sözdə Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiyini bəyan edən İran, əməldə erməni hərbi birləşmələrinə dəstək verib. 30 il əvvəl erməni terrorçuları ilə əməkdaşlığı nəticəsində Azərbaycanın işğal altındakı ərazilərini narko trafik üçün boz əraziyə çevirən İran tərəfi bacardığı qədər çalışırdı ki, Azərbaycan öz ərazilərini işğaldan azad edə bilməsin. İran əsgərləri Arazdan keçdilər, bu yan tərəfdə Cəbrayıllıdə yolu kəsdilər. O yolu kəsməyin bir əsası var idi. Ondan ötürü ki, İranlılar işğal olmuş torpaqlarda bir depo yaratmışdılar. Afganistandan kamyonla narkotik maddəni gətirirdilər, o depoda qoyurdular. Ora bir qanunsuz torpaq kimidi. O beynəlməli qaçaqçılar orada o
narkotik maddeleri təhvil alırdılar. Ama pul vermirdiler. İran hükümeti narkotik maddeni verirdi o kaçakçılara. Deyirdi bunun əvəzində Yemen'de husulara silah verin, silah alın verin. O ayrı yerlerde İran'ın ki niyabəti qrupları vardı. İndi məsələn Afrika'nın bəzi ölkələrində ya Ərəqda o yanda bir yanda var idi o zaman. Əsas da bu narkotik maddəni verirdilər ki onlara o qaçaqçılar silah versinlər. Yəni Azərbaycanda elə dünyada da hər kəs çox yaxşı bilir ki İran Azərbaycan torpaqlarının işğalına başlandığı ilk gündən Ermənistanın yanında olub. Levon Terpetrasyanın dediyi kimi Ermənistan üçün həyat yolu funksiyasını yerinə yetirib.